Xocalı. Yaman tutulmuştu göyde bulutlar. Akşamdan yağırdı Qarabağda qar. Ev boşa çıktı bütün umutlar. Düşman hücum etti millet yatılı. Ayıldı hövlanak yatmış Xocalı. Karanlık geceden gelirdi sesler. Fit sesi verirdi seken gülleler. Yanırdı mehleler, yanırdı evler. Hayhara gelirdi ölüm sedalı. Karlı kış gecesi yandı Xocalı. Dağıldı minillik el obaları. Gülleye çok geldi onda çokları. Şaşanlar gedirdi ışığa sarı. Kaçırdı uşaklar yalın ayaklı. Yaman pis günlere kaldı Xocalı. Bedbəxtlər düştüler iğrenç tələyə. Soyuqda, şaxtada, üzü geceye. Çoxları yol aldı qarlı meşəyə. Gəlirdi səsləri dəhşət havalı. Oldu pərən-pərən ulu Xocalı. Ana qucağında tifil körpəsi, oğul kürəyində xəstə dədəsi, nənə ətəyindən tutan nəvəsi, qana qaltan oldu ana balalı, nalə ərşə qalxdı, batdı Xocalı. Dünya görməmişdi belə qırğını, yağlar minmişdi dəmir atını, tuturdu gülləyə hər qaraltını, qızlar əsir düşdü əli xınalı, əfsus tək qalmışdı darda Xocalı. Qıydılar uşağa, ata, anaya, açdılar ateşi ahıl qocaya, süngülər vurdular körpə çağaya, şaxtada dondular çoxu yaralı, qırıldı dağlarda xeyli Xocalı. Çox nəsil məhv oldu sonuna qədər, itkinlər tapılmır indiyə qədər, qarda hey getdilər çökənə qədər, lakin bəxt qapısı oldu qapalı, qurtara bilmədi canın Xocalı. Kəndə od vurdular, viran etdilər, tuta bildikləri nəsir etdilər, qaçanı vurdular, şəhid etdilər. Hər tərəf dolmuşdu ölü, yaralı, əsrin soyqırımın gördü Xocalı. Qalanlar başını salıb aşağı, pərən-pərən olub oğul uşağı, qalmayıb nə yurdu, nə də ocağı, analar dolaşır başı havalı, yayılıb ellərə qalan Xocalı. Görəsən bu zülüm nə vaxt bitəcək? Erməni kökünü kimlər kəsəcək? Nəriman o günü görən görəcək, haçan çalınacaq orada vağzalı, nə vaxt dönəcəkdir yurda Xocalı. Sağ olun.